Salam hörmətlə, səhv özvlərim, bugünkü bizim mövzumuz yeni mövzu deyil. Ötən mövzuda mən vergil kalkulyatorundan istifadə edilməsi qaydasını izah etmişəm. Yəni, biz vergilər nazirinin saytına daxil oluruq və faydalı hissədən vergi kalkulyatorunu seçirik. Sadəcə, bu dəfə mülkiyyətində olan yaşayış və qeyri-yaşayış sahələrini təqdim edən şəxslər üçün ödəmə mənbəyinə tutulan sadələşmiş vergi məbləğinin hesablanması, bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslər üçün sadələşmiş vergi məbləğinin hesablanması hissəsini sizlərə tanış edəcəm. Vergi kalkulyatorunda olan hissəni yüklədikdən sonra belə bir Excel formatında fayl açılır və buradan biz əgər mülkiyyətində olan yaşayış və qeyri-yaşayış sahələrini təqdim edən şəxslərə aiddirsə həmən hissəni seçirik, bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərə aiddirsə Natikincisi olan hissəni seçirik. Seçdikdən sonra yaşayış sahəsini qeyd edirik. Qeyri yaşayış sahəsi varsa qeyri yaşayış sahəsinin də ölçüsünü qeyd edirik. Sonra daşınmaz əmlakın yerləşdiyi ərazini seçirik. Əgər Bakı şəhərindədirsə, zona seçimi hissəsi aktivləşir və buradan bizə lazım olan zonanı seçirik. Əgər zonanı seçməsək, ümumi formada qalacaq. Zona seçdikdən sonra sadələşmiş vergi məbləğini ekranda görsənir. Zonanı dəyişdikdə isə vergi məbləği də dəyişir. Birinci zona. Digər hissələrdə isə, yəni ərazilərdə zona deaktiv olur. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.